Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Mən siz Masazır qəsəbəsində, Masazırın gözəl bir yerində, stadion tərəfdə, Qurtuluş 93-ün yaşayış kompleksində 5 mərtəbəli binanın 2-ci mərtəbəsində Qubçalı mənzilimiz satışa çıxarılıb. Satış təcilidir. Evdə bəzi əşyalar da qalır. Mətbəx mebeli və paltaryanı, kondisioner də var. Daxil evimizin içinə dəhlizdir. Səliqəli divar kağızlarına üzlənilib. Tavanında gözəl işlənmələr işlənilib. Sağ tərəfdə yerləşir evimizin sanitar qovşağı. Aksesuarlar quraşdırılıb, tam təchizatdır. Burada evin tualetidir, ayrı-ayrılıqdadır. Sol tərəfdə yerləşir evimizin geniş bir qonaq otağı, hörmətli izləyicilərimiz. Kombisi var, kondisioneri var, paltaryanı var. Televizor üçün kabel çəkilib. Həyətə də bir daha sizə təqdim edirəm, hörmətli izləyicilərimiz. Baxın, geniş bir həyəti var, parkovka üçün. Burada yerləşir evimizin mətbəxi. Yer istif olduğu mətbəx mebeli yığılıb. Hər bir tərəfdən mətbəxə də gün görən pəncərəsi var. Baxın, hörmətli izləyicilərimiz. Tam Qubçalı mənzil. Demək olar ki, bazarda çox yerdə bina şirkətlərdə, tikiləndə Qubça olmur. Qubçalı mənzildir. Bu yataq otağıdır. Bu evimizə 65.000 AZN deyilir, təklif olunur. Real müştəriyə, indi isə ev sahibi ilə danışarsınız inşallah. Cüzi də endirim olacaq. Sağ olun, inşallah görüşərik.